Ukrayna'nın sabık prezidenti Petro Poroshenko'nun atası Alexey Poroshenko 84 yaşında vefat etti. Gazeta.ru haber verir ki bu arada Avrupa Hemrani Partiyasının mətbuat xidməti məlumat yayıb. Xəbərdə qeyd olunur ki, Alexey Poroshenko'nun ürəyi dayanıb. Qeyd edək ki, Alexey Poroshenko uzun illər siyasi fəaliyyətlə məşğul olub. 2009-cu ildə Ukrayna qəhrəmanı adına layiq görülüb.